Ağızdakı kız bir şey bile. Sen gelin. Kime? Ben onunla başka hiç kimse gitmeyeceğim. Kafana kişi versene. Yenə ağlaşma, yenə qaynana gəlin davası və yenə eyni sifətlər. Biz niyə öz seriallarımıza baxa bilmirik? Problem bizdədir, yoxsa onlarda? Bugün Azərbaycan efirinin kulis arxasına keçib o acı həqiqətləri danışacağıq. Hər şeydən əvvəl gəlin səmimi olaq. Biz Azərbaycanlılar filmləri və serialları sevirik. Game of Thrones, Breaking Bad, hətta türk seriallarını əzbərə bilirik. Deməli bizim zövqümüzlə bağlı bir problem yoxdur. Bəs niyə yerli kanalı açanda əlimiz avtomatik olaraq dəyiş düyməsinə gedir? Çoxları deyir pul yoxdur, bəziləri isə deyir aktyorlar zəifdir. Amma mən bu gün sizə sübut eləyəcəm ki, əsas problem pul kisəsində yox, düşüncələrdədir. Bu videoda Azərbaycan seriallarının sevilməməsinin səbəblərini əsas faktlarla analiz eləyəcəyik. Birinci və ən böyük bəlamız mövzu qıtlığı. Azərbaycan ssenaristlərinin müqəddəs kitabında sanki bircə qanun var. Əgər serial çəkirsənsə, mütləq bir zalım qaynana və məzlum gəlin olmalıdır. Bəs niyə? Bəli, məişət problemləri realdır. Amma biz 20 ildir eyni ssenariyə baxırıq. Gəlin gəlir, qaynana onu bəyənmir, evdə intriqa yaranır, ortada bir dənə aciz kişi qalır. Bu ssenaristin tənbəlliyidir. Buna dramaturgiyada stereotipdən yapışmaq deyirlər. Ssenarist yeni, fərqli, riskli mövzuları, məsələn bir gəncin karyera qurmasını və ya psixoloji trilleri ya da dedektiv yazmağa qorxur. Düşünür ki, xalq bunu başa düşməz. Gəlin və qaynana davası qoyaq, qoy reyting gəlsin. Nəticədə də nə baş verir? Gənclər televizordan imtina edir. Çünki 20 yaşlı gənc ekranda öz həyatını, öz arzularını və öz problemlərini görmür. O ekranda yalnız nənəsinin dediqodusunu görür. Dünya kinosu süni intellektdən, kosmosdan, insan psixologiyasından danışır. Biz hələ də gəlin niyə çayı gec gətirdi davasındayıq. Bu da izləyiciləri bezdirir. İkinci məsələ səmimiyyətsizlik və muzey kimi olan evlər. Gəlin konkret nümunəyə baxaq. Məsələn, Laləli Saray və ya oxşar üslublu seriallar. Burada janr ailə dramıdır, intriqadır. Amma diqqət etmisinizsə, gəlin hadisələrin cərəyan etdiyi məkanlara baxaq. Bu evlər real insanın yaşadığı evə bənzəyirmi? Yox. Hər şey həddindən artıq parıltılı, həddindən artıq səliqəli və qızılı rəngdədir. Bu evlərdə sanki heç kim yaşamır. Aktyorlar o bahalı divanlarda elə ehtiyatla otururlar ki, sanki birdən ləkə salaram, rejissor məni öldürər deyə düşünürlər. Buna filmlərdə set dizayn problemi deyirlər. Xarici seriallarda zəngin adamın evi də yaşanmış kimi görünür. Masanın üstündə dağınıqlıq olur, işıq təbii düşür. Bizdə isə hər şey süni görünür. Personajlar kostyum geyinib, qalstuk taxıb səhər yeməyi yeyirlər. Hansımız evdə belə gəzirik. Bu sunilik tamaşaçının şüur altına siqnal ötürür. Bu yalandır, buna inanma. Sən ekrandakı o həyata inanmırsansa, o personajın dərdi sənə niyə maraqlı olsun? Mövzunu qoyduq kənara və gəldik oyunculuğa. Bizim seriallara baxanda niyə elə hiss edirik ki, aktyorlar sanki şeir deyir. Çünki bizdə kino oyunçuluğu problemi var. Bizim aktyorların çoxu teatrdan gəlir. Teatr möhtəşəmdir, amma teatrda sən ən arxa sırada oturan adama səsi çatdırmaq üçün qışqırmalısan. Mimikaların böyük olmalıdır. Kinoda isə kamera sənin kipriyinin titrəməsini belə görür. Bizim seriallarda aktyor adi salam sözünü elə pafosla deyir ki, elə bil Hamlet monoloqu söyləyir. Üstəlik səs problemi. Fikir verin, bizim serialların çoxunda ayaq səsi, stəkan səsi, külək səsi, bunların heç biri yoxdur. Ancaq aktyorun səsi gəlir. O da çox vaxt sonradan yazılır, yəni dublyaj edilir. Dünya kinosu artıq canlı səsə keçib. Aktyor çəkiliş meydançasında necə nəfəs alırsa, o səs düşməlidir. Sonradan studiyada yazılan səs steril olur, ruhsuz olur. Bu kiçik detal kimi görünə bilər, amma filmin keyfiyyətini 50% aşağı salan məhz budur. Yaxşı, bəs bizim rejissorlar, ssenaristlər bunu bilmir, bilirlər. Bəs niyə eləmirlər? Cavab çox sadədir. Keyfiyyət vaxt tələb eləyir. Netflixdə bir bölüm 2 həftəyə çəkilir. Bizdə isə gündəlik seriallar bir günə bir bölüm prinsipi ilə işləyir. Təsəvvür eləyin, ssenarist hər gün 40 səhifə mətn yazmalıdır. O necə kreativ olsun ya da necə fərqli mövzu tapsın. Məcburdur ki, köhnə şablonları, qaynana davasını, miras davasını fırladıb yenə yazsın. Rejissorun bu səhnəni yenidən çəkək, işıq pis düşdü deməyə haqqı yoxdur. Çünki axşam efirə material çatmalıdır və bu sürətlə keyfiyyəti öldürür. Bu sənət deyil, bu fabrikdir və fabrikdən çıxan məhsul da ancaq fast food olur. Dadlı görünə bilər, amma faydası yoxdur. Nəticə nədir? Biz Azərbaycan
seriallarına baxmayacağıq? Xeyr, baxmalıyıq, amma tələb eləməliyik. Tamaşaçı olaraq biz qaynana davasına baxdıqca onlar da bunu çəkəcəklər. Biz nə vaxt ki YouTube-da, sosial mediada bizə fərqli hekayə verin, bizə gənclərin real həyatını göstərin desək, o zaman nələrsə dəyişə bilər. Bizim istedadlı gənclərimiz də var. Sadəcə onlara o köhnə sistemdə yer verilir. Sizcə bizim seriallarda ən çox əsəbinizə toxunan məqam hansıdır? O suni villalar yoxsa bitməyən gəlin qaynana davası? Şərhlərdə mütləq yazın. Maraqlı müzakirə olacaq. Videonu bəyəndinizsə kanala abunə olun ki, növbəti acı həqiqətləri və araşdırmalarımı qaçırmayasınız. Hələlik.